Hər vaxtınız xeyir. Bu videonu biz hazırlayırıq MIQ və ya sertifikasiya hazırlayan ibtidai sinif müəllimlərimiz üçün. Videomuzun mövzusu nədir? Sistem tənliklər və onun həlli qaydaları. Niyə öyrənirik bunu? Çünki bilirsiniz, bilməyənlər də bilsin ki, bizə elə bir məsələ tipləri düşür ki, biz o məsələ tiplərini sistem qurmaqla həll edə bilərik. Sistem tənlik qurmaqla həll edə bilərik. Hətta MHM kitabında da var da başlıq mövzunun adı. Sistem tənlik qurmaqla məsələ həlləri. 70 dənə test olmalıdır içərisində, 70 dənə məsələ desən içərisində, yeni çıxan kitabda. Yəni, bu sistem tənlik qurmaqla məsələ həll edəcəmsə, mən deməli, mən birinci sistem tənlik həlli qaydasını bilməliyəm ki, o məsələdə sistem tənliyi qurandan sonra həll edə bilim. Mən qurdum ki, qura bilmərəm. Tutaq ki, bu mövzunu məsələ qura bilmərəm. Tutaq ki, qurdum. Bunu da həll edəməlisin, boş-boşuna qurmağı nə edirlər? Ona görə biz sistem tənliyi öyrənmək. Hətta bir dənə mövzu var, qab və su məsələləri. Qab və su məsələlərini sistem tənliyi qurmaqla həll edirik. Ona görə də bizim bazamızda sistem tənliyin həlli qaydası olmalıdır. Yəni, riyazi bazamızda bu olmalıdır, bu avadanlıq olmalıdır ki, biz bunu sonra yeri gələndə harbisa istifadə eləyə bilək, hansı həll qaydası da istifadə eləyə bilək. Əvvəldən onu da qeyd edeyim ki, çox asan mövzudur, su kimi də öyrənəcəksiniz, narahat olmayın. Bir də onu qeyd edeyim ki, biz bu videonu hazırlayana kimi, bizim də hazırlayan ibtidai sinif müəllimlərinə, biz riyazi bazamızı artıq formalaşdırmışıq. Biz birinci baza dərslərimizi keçirik, sonra kitablara, sonra məsələlərə başlayırıq. Yəni, riyazi bazamızı formalaşdırırıq, vacib şeyləri öyrənirik. Hansı ki, adi kəsirlər, onluq kəsirlər, toplanması, çıxılması, vurulması, bölünməsi, əbobu, əkobu, tənliklərin həll olunması, müsbət mənfi ədədlər, soldan sağa atmaq, sağdan sola atmaq, paylama qanunu, müsbət mənfi onu paylama qanunu necə öyrənilir, qüvvət və s. Riyazi bazamızı birinci formalaşdırmışıq, sonra dərslərimizə başlamışıq. Dərslərimizə başlayandan sonra da bunu bazı dərslər niyə salmamışdır? Birdən-birə yüklənməsin müəllimlərimiz. Onsa bu müəyyən mövzularda bizə lazım olur. Bax, indi biz gəlib çatmışıq sistem tənliyi qurmaqla məsələ həllərinə. O mövzuya başlamışdan əvvəl artıq bunu çəkirik. Ondan sonra sistem tənliyi qurmaqla məsələ həllərinə başlayırıq. Yəni, bu videodan sonra ona başlayırıq. Bu bazamızda formalaşdırandan sonra. Sözümün zannedib bu boyda danışdım. Çünki bu video izahda biz artıq bir dəyişənli xətt, daha doğrusu, düz xətti tənliklə həlli qaydası su kimi öyrənmişik. Su kimi öyrənmişik. Yəni, mən bunu həlli zamanı soldan sağa atsam, çıxılanı tapmaq üçün azalanan fərqi çıxsam, azalanı tapmaq üçün fərqdən çıxılanı toplasam, bərabər hər iki tərəfini eyni ədədə vursam, müsbət mənfi ədədlər arasında əməliyyat aparsam, orada uzun uzadı danışmayacağam. Çünki biz ora qədər artıq öyrənmişik. Yəni, kimsə öyrənməyibsə, orada boşluğu varsa, təbii ki, öz bazasını formalaşdırmalıdır. Kim istəyir, bizim dərslərdə qoşulub öz bazasını formalaşdırıb, addım-addım, biz addım-addım gəlirik. Tam hər şeyi öyrənə-öyrənə gəlirik. Birdən-birə bir mövzuya girişmirik. O mövzuya girməmişdən qabaq, o mövzu üçün birinci avadanlıqlarımızı tapırıq, hansı avadanlıq lazımdır, onu götürürük. O avadanlıqdan istifadə qaydasını öyrənirik, yəni ki, bazamızı formalaşdırırıq, riyazi qaydalarımızı öyrənirik, sonra o mövzuya girişək və bizim üçün çox rahat olur. Bizim dəstəyimizə qoşulmaq üçün də çox uzatmayım, 077-325-70-77 nömrəsində WhatsApp-da yaza bilərsiniz. Qeyd edim ki, noyabr qrupu açacaq, ayın 20-si ərəfələrində. Belə ki, hər ay yeni qrupumuz açılır, kim istəyirsə yaza bilər bu əlaqə nömrəmizə. Bunu silirəm, daha çox vaxt gelməsin deyə. Və onu da qeyd edim ki, kim istəyirsə çəkinmədən bu əlaqə nömrəsində yazsın. Şərtlərimizlə, dəstənin gedişatına tanış olsun, dəstənin gedişatı və şərtlərimiz onu qanun edərsə dəstələrimizə qoşula bilər. Qanun etməsə təbii ki, qoşulmaya da bilər. Əsudur ki, çəkinmədən, ürəklə yazsın və suallarını versin. Mən keçirəm mövzumuza, qeyd edim. Sistem tənliyin həlli qaydaları əslində üçcürdür. 1. Əvəz etmə üsulu. 2. Altada toplama və ya çıxma üsulu. 3. Qrafiklə həll üsulu. Qrafiklə həll üsulu bizə lazımdır. Biz MIQ və sertifikasiya alacaq ibtidai sinif müəllimləri üçün çəkirik də bu videonu. Onlara qrafik düşmür, funksiya düşmür. Nəyimizə lazımdır? Boş-boşun yükləyik onları. Amma bu iki üsul lazımdır. Alt-alt toplama və çıxma, bir də əvəz etmə. Yaxşı, çox asandılar. Əvvələ demişəm, çox asandır. Su şimdi öyrənəcəksiniz. Birinci başlayıram əvəz etmə üsulundan. Əvəz etmə üsulu nədir? Baxın, birinci sistem tənlik nədir? Sistem tənlik, onu da qeyd edim ki, mən fikrimi bacardığım qədər lor dildə ifadə etməyə çalışacağım ki, hamısına aydın olsun. Amma hansısa riyaziyyat müəllimlərimiz baxanda qınaq kimi yazmasın olar ki, ayrasım çox loru sözlərdən istifadə edin. Çünki fikrimi çatdırmaq istəyirəm. Yəni, riyazi terminlərdən çox danışmayacağım. Deməli, sistem tənliyi də görürsünüz ki, nə olur? İki dənə tənliyi olur, iki dənə xətti tənliyi olur və sistem tənliyi olur. Və burada iki dənə məhsul olur. Təbii ki, üç dənə də ola bilər. O, başqa bir mövzudur. Qabağımızı çıxanda mən göstərəcəm. O, artıq məsələlərimizi də göstərəcəm. Məntiq olaraq, onsa eyni cür həll olunur.
Normalda burada iki dənə tənlik olur. Bax, bir dənə yuxarıda yazdım, bir dənə aşağıda yazdım və iki dənə məhsul olur. Bax, x, y. Burada x, y. Bu x ilə bu x eyni şeydir, bu y ilə bu y eyni şeydir. Məsələn, bu x-in cavabı 5 isə, bu x-in cavabı da 5-dir. Bu y-in cavabı 10 isə, bunun da cavabı 10-dur. Bunu bilin. Yəni x, y olmaz gələn dəfə a ilə b yazar ora, nə bilim c ilə l yazar ora. Fərqi yoxdur. Bunu artıq dəyişənlərlə işləməyi biz öyrənmişik. Bazı dərslərimizdə öyrənmişik. Bunu dəyişənli ifadələr, bunu öyrənmişik. Bilirik ki, bir şey məhsuldursa, bilinmirsə, onun yerinə hərf yaza bilərlər. Ürək istəyən hərfi. Vacib deyil x, y, a, b yazsınlar. Ürək istəyən hərfi yaza bilər ora. Onsuz o hərflər simvolik xarakter daşıyır orada. İndi bu sistem tənliyin əvəzetmə üsulunu mən necə həll edə bilərəm? Əvəzetmə üsulu nədir? Bax, bu birinci tənlik ki, yoxdur. Bax, birinci. Bax, birinci. Oxla göstərəm. Bax, bu. Mən bura baxanda deyirəm ki, mən y-i tapa bilərəm. Düz ki, necə tapa bilərsən? Mümkün deyil. Bəli, o cür tapa bilərəm demirəm. Mən bu y-i x-la əvəz eləyə bilərəm. Yəni dəqiq bir ədəd tapmaram, amma elə bir ifadəyə bərabər edərəm ki, onu. Onun üçün də ancaq x olar, bir də ədəd olar. Nə demək istəyirsən? Razım başa düşmədik deyirəm sizə. Bax, toplanan cəm. Düzdür, toplama var da burada. Soldakı toplanan biridir. Bu da toplanandır, bu da cəmdir. Toplananı tapmaq üçün nə edirlər? Aşağı sinifdə hamısı üçün bilirsiniz. Düz ki, Rasim cəmlən digər toplananı çıxırlar. Deyirəm, ay sol. Demək bu y nəyə bərabərdir? Y bərabərdir 17 çıxılsın 2x-ə. Düzdür? Cəm çıxılsın digər toplanan. Əla. Əvəzetmə hələ budur. Sən y 17 çıx 2x-ə bərabər olduğunu tapmısansa, deməli, aşağıda əvəz eləyə bilərsən. Aşağıda gördüyün y-in yerinə bu 17 çıx 2x yazıb əvəz eləyə bilərsən. Bax, köçürürəm. 3x, bununla işim yox. Üstə gəl. 2 vurulsun y. Y nəyə bərabərdir? 17 çıx 2x. Bunlar ikisi də bir-birinə bərabərsə, y-in əvəzində mən 17 çıx 2x yaza bilərəm. 17 çıx 2x. Bərabərdir 29-a köçürdüm. Bax, aşağıdakı necə var köçürdüm? Bax, 3x, 3x, 2y. Bir dənə y-in yerinə 2 vur y-in yerinə. Y-in yerinə 17 çıx 2x yazdım, bərabər 29, bərabər 29 yazdım. Bax, əvəzetmə budur. Yuxarıda y tapırsan və ya x tapırsan, fərqi yoxdur. Tapandan sonra tapmaq deyəndə bu formada da, yəni əvəz eləyirsən digər məhsulla. Əvəz eləyəndən sonra aşağıda götürüb əvəz eləyirsən. Qoyursan bunun yerinə. Bu da oldu nə? Sadə bir tənlik. Bunu həll etmək də bizim üçün heç nədir. Bax, 3x üstə gəl. Paylama qanunundan mötərizənin qabağında vuruq varsa, həmin vuruğu mötərizənin içində hər bir həddə vurursan. 2-nə 17 vurdum. 34 çıxsın, 2-ni 2x-ə vurdum. 4x. Bərabərdir 29. Düzdür mü? İndi bərabəri qoydum. Bərabərin sonunda mənfi 4x var. Düzdür? Bunu soldan sağa atsam. Burada bərabərin sonunda indi bax sağına yazmaq istəyirəm. Nə olacaq? Bax, işarəsi mənfi idisə olur müsbət 4x. Yazdım bura. Burada bir dənə 3x var. Bərabərin harasında da sonuna düşür. Bərabərdən sola düşür. Bunları biz bazı dərslərimizdə öyrənmişik. Bunu soldan sağa atsam. Yəni ki, bərabərin solunda deyil hal-hazırda. Mən indi bunu bərabərin sağına yazsam. Nə olacaq? Müsbət 3x işarəsi dəyişsək olacaq mənfi 3x. Gəldi bura. İndi ədədləri sola yazacağım. Bərabərin sonunda olsun 34 var idi. Bax, 34. Yenə də sola yazdım, işarəsini dəyişmədi. Bərabərdən solda idi, yenə də bərabərdən sola yazdım, işarəsi dəyişmədi. 34 olaraq yazdım. Amma sağdakı 29-u indi sola götürmək istəyirəm. Bu bərabərdən sağda, indi bərabərdən sola yazacağım da. Müsbət 29-u bura yazanda necə yazacağım? İşarəsi dəyişsək, mənfi 29 kimi yazacağım. 34 çıxı 29 neçə elədi? 5. 4x-dən 3x çıxanda qalır x. Yəni 5 bərabərdir x və ya x bərabərdir 5. Fərqi yoxdur ki, keçər Həsən, Həsən keçər. Mən buradan x-in 5 olduğunu tapdım. Düz sual y qaldı axı. Y problem deyil ki. Bax, deməmiş ki, y bərabərdir 17 çıx 2x-ə. Yəni y bərabərdir 17 çıxılsın 2 vur x-ə da. X-i burada tapmışsan da 5-dir deyə burada. X-in yerinə 5-i qoydum, oldu. 17 çıx 2 vur 5 neçədir? 10. 17 çıx 10 neçədir? 7. Vəssalam. X-in 5, Y-in 7 sistem tənliyim həll oldu. Çətin bir şey var idi burada? Yox. Bax, əvəzetmə üsulu budur. Mən indi burada çox uzatmayacağım. Hər üsuldan bir dənə göstərib məntiqini verəcəm. Onsuz biz MHM-dəki kimi mövzumuza keçdik ya növbəti dərsdə. Orada məsələlərdə 70 dənə məsələdə 70 dənə sistem tənlik qurub o sistem tənliklərin üzərində işləyəcəyik. Yəni öyrəndiyimizi orada biraz da təkmilləşdirib daha sürətli həll etmə qaydasına əlimiz və beynimiz öyrəşəcək. Ondan nigaran qalmayaq. Ən azından bir məlumatımız oldu. Bazı da dərsimiz formalaşdı. Va? Keçirəm digər sistem tənliyimizə. Biz bu sistem tənliyidə də baxanda, hələ ki biz nə öyrənmişik əvəzetmə üsulunda, əslində hər bir sistem tənliyimizi əvəzetmə üsulundan işləyə bilərik. Sadəcə indi mən yeni bir üsul da öyrətəcəm bundan sonra. O üsulu öyrənəndən sonra biz o ikisindən birini seçimlə edəcəyik. Baxacaq hansı bizə daha asan gəlir o tənliy üçün. O üsuldan istifadə edəcəyik. Aydın düşsə, hansı daha asan gəlsə o üsuldan istifadə edəcəyik. Amma kim hansıdan istəyir istifadə edə bilər. Heç bir səhvdir. Bax, məsəl üçün mən buna baxanda ağlıma gələ bilər ki, hələ bir dənə şey öyrənmişəm axı əvəzetmə üsulunu. Deyə bilərəm ki, amma mən burada əvəzetmə üsulundan istifadə edeyim də, məsəl üçün yaza bilərəm ki, 4x bərabərdir. Yəni ki, bax, toplanan cəmdir də. Bu toplanan tapmaq üçün cəmdən digər toplanan çıxmalıyam. Yəni 62 çıx 5 y. Düzdürmü?
Cəm çıxılsın deyir. Sonra deyirəm mən burada x bərabər tamamlayıram. 4x yox. Deyirəm onda bunu belə yaza bilərəm də x bərabərdir 4 vur x 4 bu. Vuruğu tapmaq üçün cavabı digər vuruğa bölməliyəm. Yəni 62 45 y-i bölməliyəm 4-ə. X-in yanındakı vuruğa 4-ə. X-i əvəz elədim mi? Əvəz elədim. Yəni x buna bərabərdir. Burada gəlib x-in yerinə bunu qoyub bu tənliyi həll eləyə bilərəm. Çünki hamısı y olur. Y tapmaq çətindir. Yəni bir də bir məhsulu tənliyi olur. Amma yorucudur da. Səhvdirmi? Səhvdir, düzdür. Yorucudur. Ona görə ikinci üsulumuzu da indi başa deyəcəm. İkinci üsulumuz nədir? Siz tənliyin sistem tənliyin 2 dənə tənliyi olmur. 2 dənə də bərabər var, deməli. Bərabərin solu ilə solunu, yəni ki, 2 də bərabərin solundakı ilə digər tənliyin bərabərin solundakını toplasanız, bərabər olmalıdır bərabərin sağındakı ilə sağındakının cəminə. Yəni nə demək istəyirəm? Bax, bərabərin solunda nə var? 4x üstə gəl 5y. Gördünüz? Bunun üstünə gəlirəm 24x çıx 5y bərabərin solundakını. 24x çıxılsın 5y. Bərabərdir. Bərabərin sağındakiləri bir toplayıram. 62 ilə də 22-ni topladım. 62 üstə gəl 22. Bax burada nə alınır? Müsbət 5y, mənfi 5y. Bax 5y-lər getdi işin dalıca. Düzdür. 5y-dən 5y çıxanda 0 eləyir də. 4x-lə 24x toplayanda olur 28x. Bərabərdir 62-nin 22 oldu 84. Burada x bərabər 84-ü 28-ə bölməm çünki vurmadı. Vuruq tapmaq hasil digər vuruğa bölürük. 84-ü 28-ə bölürük. Cavab oldu 3. Bax görürsüz, bu üsul nədir? Alt alta toplama. Yəni sizin ixtiyarınız var ki, sistem tənliyində bərabərliyin solundakı ilə solundakıları bir toplayasan, sağındakiləri bir toplayasan və bunları bir-birinə bərabərləşdirəsən. Yəni bərabərliyin solundakilərin cəmi bərabərlərin sağındakilərinin cəminə bərabərdir. Həmçinin fərq edə bilərsiniz. Məsələn soldakından soldakını çıxaram, sağdakından sağdakını çıxaram. Bərabəri qoyuram arasına. Yəni soldakından soldakını çıx, bərabəri qoy. Bu bir tərəfə də sağdakından sağdakını çıx. Yəni bərabəri qoy, solla solu topla yaz bura, bununla bunu. Sol sağla sağı topla yaz bura və ya soldan solu çıx yaz bura, sağdan sağı çıx yaz bura. Bunun hər birinə sizin ixtiyarınız var. Yaxşı? Məntiqlə də bilmək istəyirsiniz ki, nə üçün, niyə ixtiyarımız var? Düzdür, nə qaydanı dün. Mən məntiqini başa düşmək istəyirəm. Bax məntiqini elə belə yazsam özünüz görəcəksiniz. Qoy yazım. Mən demədim bərabərin sol, bərabərin sol. Bu ikisini toplaya bilərsən. Bax 4x üstə gəl 5y üstə gəl. Bayaq da yazdıq 24x çıxılsın 5y. 4x üstə gəl bu 5y var ha, solda yazdığım. Bu nəyə bərabərdir? 62-yə. Bu 24x çıxılsın 5y var ha. Bu nəyə bərabərdir? 22-yə. Bax özü yazdı da bu 62-yə bərabərdir. Bax bu. Bu da, bax bura yazmışam, 22-yə bərabərdir. Bu 62-dir, bu 22-dirsə, təbii ki, bunların cəmi neçə olmalıdır? 84. Yəni ki, buradakilərin cəmi. Göz eyni şeyə gəlib çıxdı. Yəni, solla solu ona görə toplayıb və ya çıxa bilərsiniz. Hə, nəsə, mən burada sildim. Biz burada x-i 3 tapmışdıq, daha uzatmıram. X-i 3 tapmamışdıq burada. Deyəcəksiniz, biz y-i qaldı axı. Belə olan tək x-i tapma olur. Deyirəm, yox, x-i 3 tapmamışsa. Apar ürəyin hardisi qoy yerinə. Məsələn, burada qoydum. Ya burada, ya burada. Fərqi yoxdur. Ürəyin hardisi. Burada qoydum x-in yerinə 3-ü. Bax, 4 vurulsun. X-in yerinə 3 qoydum. 3 üstə gəl 5y bərabərdir 62-yə. Yəni ki 12 üstə gəl 5y bərabərdir 62-yə. Bunun da 5y nəyə bərabərdir? Cəmlən digər toplan 62-dən 12-ni çıxıram 50-yə. 5 vur y 50-sə y nəyə bərabərdir? Hasili digər vuruğa 50-ni 5-ə bölürəm cavab olur 10. Gəl. X-imiz 3, y-imiz 10. Sistem tənliyimizin həlli bitmişdir. Deməli mən nə edirəm? Sistem tənliyi qabağıma çıxanda 2 dənə üsulum yox idi. Biri əvəz etmə, biri də alt alta toplama və ya çıxma. Mən baxıram. Mən baxıram ki, mən bunu əvəz etmə ilə də eləyə bilərəm. Səhv deyil, eləyə bilərəm. Amma biraz uzun çəkəcək. Mən belə baxanda o qərarı necə veririk, onu demək istəyirəm. Mən bu alt alta toplayım yoxsa çıxım, onu necə qərar vermək istəyirəm. Amma bunları belə baxanda, bax bunu silim, qurtarıb da həllimiz. Bu sistem tənliyə baxanda alt alta toplamaq üsulundan istifadə edəcəyimi necə qərar verirəm? Baxanda görürəm ki, mən bunları alt alta toplasam, bax 5y ilə mənfi 5y sıfırlanacaq. 4x ilə 24x 28x eləyəcək. 62 ilə 22 84 özü tənliyimi daha tez həll edirəm, daha rahat həll edirəm. Ona uyğun qərar verirəm. Bax məsəl üçün bu tənliyə baxanda əvəz etmə ilə eləyə bilərəm, təbii ki eləyə bilərəm. Heç bir problemi yoxdur. Toplama ilə və ya çıxma ilə həll etmək fikrinə də gələndə baxıram ki, mən bunu alt alta toplasam, bax 8x 5x eləyəcək 13x 3y 3y 6y. Yəni mən bunu o vaxt toplayıb çıxaram ki, bu 2 dənəki dəyişən yoxdur. Heç olmasa birisi yoxa çıxsın. Məsələn, ya x-lər yoxa çıxsın, y-lər qalsın. Ya y-lər yoxa çıxsın, x-lər qalsın da. Belə boş-boşuna niyə toplayım çıxım ki mən bunları? Mən bunu niyə topladım? Çünki mən gördüm ki, bunu alta toplayanda bu y-lər keçəcək, işin dərəcə boş x-lər qalacaq. Bir dəyişənli, bir məhsulu tənliyi olacaq. Deyirəm, amma o əladır. Amma bunu alta toplasan 13x, x-lər yoxa çıxmadı.
3 yıldan 3 yıl 6 yıl yıllar yoxa çıxmadı. Nə edirəm mən onu topluyorum? Niyə topluyorum mən onu? Topladım. Deyəm süfətinə baxın. Nə edirəm mən onu? Mən istəyirəm birisi yoxa çıxsın. Baxıram yaxşı toplamaq olmursa lazım. Çıxmaq sənə sərf edir. Deyirəm hə, hədi. Bax çünki 3 yıldan 3 il çıxanda sıfır eləyir. 3 yıllar yoxa çıxır. Bax şifahi baxdım ha. Amma o yazaq. 8x üstə gəl 3y var ha. Bax 8x 3y. Mən bundan çıxmalıyam 5x üstə gəl 3y. Düzdür. Bərabərin solundan bərabərin solunu çıxdım. Bərabərdə onda bərabərin sağına da sağını çıxmalı. 52-nin 37 çıxanda da birbaşa yazarım da 15. Buradan nə alınır? 8x üstə gəl 3y çıxılsın. Mötərdən qalan çıxma olanda 5x üstə gəl 3y-dəki bu işarə əksinə çevirdi. Üstə gəl çıxa çevirdi. 3 çıxılsın 3y olur. Bərabərdir 15. Burada 8x-dən 5x çıxanda olur 3x. 3y-dən çıx 3y 0-a çevrilir. Düzdür. Bərabərdir 15-ə. Bax 8x-dən 5x çıxdı. 3x qaldı. Y-lər getdi işin dayısa. Burada 15 qaldı. 3x 15 isə x nəyə bərabərdir? 5-ə bərabərdir. X-imi tapdım 5. Əla. Ged ürən harda istəyir x-in yerinə 5-i qoy, y-i tap ki. Bax məsəl üçün burada qoyuram. 8 vur x deyildi. Yəni 8 vur 5-də x-in 5-də axı. 8 vur 5 40 üstə gəl. 3y bərabərdir 52. Burada da 3y nəyə bərabərdir? 52-dən 40-ı çıxıram. Artıq belə tənliklə su kimi öyrənmişik də 12. İlk də bərabərdir 4-ə. Gəl, x-imiz 5, y-imiz 4. Sualımızın cavabı hazır. Artıq indi ümumiləşdirirəm. Uzun-uzadı izahlar verdim. Ümumiləşdirirəm. Bax, əvəz etmə üsulunu bildim. Ürəyim istəyəndə əvəz etmə üsuluna gedə bilərəm. Ürəyim istəyən vaxt. Amma artıq toplama çıxmanı da bilirəm deyə. Bu mənim üçün daha rahat olur. Bəzən baxıram ki, mən bunları alt-alta məsələn toplayanda artıq gözlə görürəm. Bunlar getdi. Bunları toplayanda 28x olur. Bu da 84. Şifahi baxıram, 28x 84. X də 3-dür buradan. Şifahi gördüm artıq. Bax burada uzun uzadı yazdım ama görəsiz deyə uzun uzadı yazdım. Amma heç uzun uzadı yazmağa ehtiyac yoxdur. Belə baxanda görmürəm 6-6 çıxanda 3x ilə geri dayanacaq. Birbaşa belə fikirləşə bilərdim. Bax 8x-dən 5x çıxanda 3x qalır. 3x-dən 3x çıxanda. Ya bundan bunu çıxıram, bundan bunu da. 3x-dən 3x çıxanda heç nə qalmır. Daha belə uzun uzadı yazmazdım. Bərabərdir. Bunlar gedir də işin dalıca. 8x-dən 5x çıxanda 3x qalır. 52-dən 37 çıxanda 15. Gəl. Öz 2 saniyə. Burada x bərabərdir 5. Mən də uzun uzadı yazdım. İlk həlli deyə birdən-birə qısa getmək istəmədim. Bir tamamilə olsun istəyir ki, burada nə baş verir. Deməli, alt-alta toplamağa çıxmağı da bildim. Və salam, mən hər sistem tənliyi belə rahat həll edə biləcəyəm. Hələ ki, yox. Bir dənə də xırda nüansı sizə göstərəcəm. Ondan sonra qabağında sistem tənliyi çıxır çıxsın, çox rahat göydə həll edəcəksiniz. Bax, keçdim, bax bura. Məsəl üçün, sən əvəz etmə üsulunu bilirsən. Alt-alta toplamağa çıxmağı da bilirsən. Amma indi baxırsan buna ki, mən bunu əvəz etməyə eləyə bilərəmmi? Eləyə bilərəm. Məsəl üçün burdan deyək ki, 5x bərabərdir 2y üstə gəl 26. Yəni sonra x-i tək saxlayaram, 2y üstə gəl 26-nı 5-ə bölərəm. X bərabər olar 2y üstə gəl 26 böl 5. Sonra götürüb burada x-in yerinə həmin o ifadə böyükdür ha prosto. Böyük də yoracaq məni. Düz getsəmi düzdür. Səhv eləməsəm, düzgün yolla getsəm cavabı düz alacağam olsun. Mexaniki səhv eləməsəm. Amma deyirəm o çox uzundur. Bəlkə toplama çıxmaya fikir verim. Duram bax. Özüm-özümlə söhbət edirəm də beynimdə. Duram bax. Deyirəm, altta bunları toplasam, deyirəm, toplasam heç nə. 5x ilə 3x toplanır. Mən altta o vaxt toplayıb çıxmaq istəyirəm ki, bunlardan biri yoxa çıxsın. Ya x ilə y yoxa çıxsın, bir dəyişən qalsın. Mənim üçün rahat olsun da bir məhsulu tənliyi olsun. Yəni, gələ, x daha toplasam olur 8x. Bunları toplasam 4y, bu da mənfi 2y olur 2y. Bunlar artı müsbət mənfiliyyət olmasını da biləm də. X-im də qaldı, y-im qaldı. Nə edirəm mən bunları toplayıb? Deyirəm, bəlkə çıxa, deyirəm, çıxsam dəyişən. 5x-dən 3y çıxanda nə olur? 2x olur. Düzdür. 5x-dən 3x çıxandı. Mənfi 2y-dən 4y çıxandı. Mənfi 6y olur. Biz müsbət mənfiləri bilirik deyirəm. Yəni sıfırlanmadı. X-im də qaldı, y-im də qaldı. Yoxa çıxmadı heç bir. Nə edirəm? İşte onda məcburam əvəz etməklə gedim. Yox, məcbur deyilsən. Əvəz etməklə gedə bilərsən. Olsa ona həmişə gedə bilərsən. Amma indi görsən ağlına nə fikir götürürəm. Belə olan halda, məsələn bayaqkilərdə, bax bayaqkilərə qayıdım yenə. Birbaşa görürdük ki, mən toplayanda bunlar yoxa çıxır. 5y-lər. Və alt-alta çıxanda 3y-lər çıxanda 3y-lər yoxa çıxır, boş x qalır. Bunu birbaşa görürdün. Amma məsəl üçün belə tip gələndə deyirsən ki, yaxşı, mən bunları alt-alta məsəl üçün toplayanda yoxa çıxmır y-im. Amma bu mənfi 2y var ha. Bu normalla beyinlə düşünürsüz də. Bu mənfi 2y, mənfi 4y olsaydı, hə? Bunlar alt-alta toplayanda mənfi 4y, müsbət 4y sıfırlanardı, y-dən cavab qutarardı. Deyirəm, düzdür səni. Burada nə edə bilərəm? Təbii ki, nə edə bilərsən? 2-yə vura bilərsən. Bunu 2-yə vururum təkcə. Deyirəm, yo, yo. Biz öyrənmişik axı bazı dərslərdə bilirik ki, bərabərin hər iki tərəfini ürəyin istəyən eynəri də vura bilərsən. Sıfırdan fərqli. Bax, məsəl üçün də 8 normalı 8-ə bərabərdir. Hər ikisini 2-yə vursan, 8 vur 2, 16, 8 vur 2, 16. Bərabərlik dəyişirmi? Dəyişmir. Yəni, hər ikisini eynəri də vura bilərsən. Bərabərin solunda, sağında. Başa düşdünüz? Yəni, hər hansı bir bərabərlik varsa, onun solunda, sağında, ikisini də eynəri də vursun, bərabərlik dəyişmir. Yəni, buna ixtiyarın var. Ona görə də sən düşünürsən ki, bax, mən bunun, bax,
ötürürəm buram. Burada qeyd edirəm. 2-yə vur. 2-yə vur. Qısa yazdım özüm üçün də. Mən bunun, bax, birincinin bərabərdən soldakı tərəfində, sağdakı tərəfində 2-yə vururam. Bax, yəni ki. Və burada yazıram ki, uzun olmasın deyə. Bax, buranı da vururam 2-yə. Vur 2. Bərabərin solundakı bütün ifadəni 2-yə vurdum. Bərabərin sağındakı ifadəni 2-yə vururam. Burada onsuz bir dənə ədəd var. Bax, mötərizə almağa ehtiyac yoxdur. Solunu da 2-yə, sağını da 2-yə vurdum. Solunu da 2-yə, sağını da 2-yə vuranda görün nə olur? Kvadrat deyil ha bu. Yerləşmə deyək. Ol, Newton burada yazın kvadrat kimi başa düşməsin. 2-yə vuranda paylama qanunu 2-ni bir dəfə 5x-ə vururam, olur 10x. Çıxırsın. 2-ni 2-yə vuram, olur 4y. Bərabərdir. 2-ni 26-ya vuram, olur 52. Təkcə bunu ya vurdum. Düzdürmü? Bununla işim yoxdur ki, istəsən bunu hansı ədədə vura bilərəm, amma mənə lazım deyil bunu vurmaq. İstəsən bunu da vura bilərəm. Ürəyim istəyən bir ədəd seçərəm, hər iki tərəfini yenə də vuraram. Bunu ixtiyarım var. Bunu əvvəldən keçmiş. Bir məsul təhliklərdə belə öyrənmişdik bunu. Bunu isə necə var ki, köçürtdüm. Mən indi vurmuram bu dəfə. Niyə vurmadığımı da özünüz başa düşsəz. Necə var ki, köçürtdüm. Aa, indi baxıram, deyirəm, aa, bax, bunu hər iki tərəfini ikiyə vurandan sonra nə baş verdi? İndi alt-alt toplama mənə sərf edir. Çünki bunu alt-alt toplayanda mənfi 4-ün nə müsbət 4-ün 0 olur. Y-dən canım qıtarır. 10x-dən 3x toplayanda olur 13x, deyirəm, əla. 52-dən 26 toplayanda olur 78. Bunun x tapmaq nə eləməliyəm? Hasil digər bu. 78-i 13-ə böləm, x-imi tapdım 6. Deyirəm, çox qəşəng. Görünə rahat oldu. X-imi 6 tapdım. Y-i tapmaq üçün də hadisədən qoy. Məsələn, burada qoyalım yerinə. X-in yerinə 6 qoydum burada. 3 vur x. Yəni ki, 3 vur 6 neçədir? 18. Üstə gəl 4y bərabərdir 26. Buradakını köçürtdüm də bura. Bir dənə x-in yerinə 6 qoydum. 3 vur 6 oldu. Burada 4 y nəyə bərabərdir? 26 18 çıxanda 8. Y nəyə bərabərdir? 8-i 4-ü böldüm 2. Gəl. X-im 6, y-im 2. Sualımın cavabı hazır. Deməli toplama çıxma üsulunu mən öyrəndim öyrənməyinə. Baxanda tezdən deyirəm. Burada gözlə baxan kimi görürsən ki, bunu 6-a toplasan bu gedir. Burada gözlə görən kimi bunu 6-a çıxsam 3 y-lər gedir. Yəni dəyişənin birisi yoxa çıxır, boş bir məhsul qalır, təkcə x qalır. Başa düşdünüz? Deyirəm əladır. Və ya bax, amma bu bir tərəfdə baxanda bayaq bu yox idi də. 5x 2y forması indi burada 26 idi. Görün nə toplayın, nə çıxanda heç nə olmur. Amma sonra düşünürəm ki, bu hesab olmasa mənfi 4y olsa 2y yox, mənfi 4y idi. Bunu alt-alt toplayanda y-lərim yoxa çıxardı. Bu da mənfi 4y olsun istəyirəmsə, sol da sağ da 2-yə vurdum. Bəs salam. Bu da sizə aydındır. İndi bir dənə də göstərirəm. Bu növdə göstərmək istəyirəm ki, təkcə birini yox, ikisini də vura bilərsiniz ürəyiniz istəyəndə. Bax necə? Yenə də baxdım. Təbii ki, burada əvəz etməklə gedə bilərəm. Bilirsiniz, əvəz etməklə hamısını da tətbiq edə bilərsiniz. Məsəl üçün yazaram ki, elə belə yazmışlarım. 2x bərabərdir buradan 38 çıx 8y, yəni cəm çıxsın digər toplanan. Sonra burada x nəyə bərabərdir? 38 çıxılsın 8y-i bölərəm 2-yə. Yəni ki, digər vuruğa da, x-in yanındakı vuruğa. Cavabı digər vuruğa böldüm. Sonra gəlib x-in yerinə burada yəni x-in yerinə bunu qoyaram. Bu da olar y, x-y-ni əvəz eləyərəm də. Hamısı y, aşağıdakı tənliyi həllib oradan y-i taparam. Düzdürmü? Düzdür. Problem yoxdur. Amma daha rahat üsul toplama çıxmadı da məcun. Deyirəm, yaxşı, bunu istifadə eləmək istəmirəmsə, eləyə bilərəm, amma istəmirəmsə. Mən bunu alt-alt toplasam, bir şey baş verir, görürəm ki, yox. Şifahi baxan ki, görürəm, 2x-dən 3x toplanan olur 5x, 8x-dən mənfi 5x toplanan olur 3y. Yəni, x-im də qaldı yerində, y-im də qaldı yerində. Yəni, mən bunları toplasam, yenə də bunlar 2 dəyişənli tənliklərdə. Neyin edirəm, o 2 dəyişənlə heç nə edə bilmirəm axı. Çıxsam 5, baxıram, çıxanda 3x-dən 2x çıxanda eləyir və ya 2x-dən 3x çıxanda mənfi x, yəni x-im qalır da. 8y-dən də çıxanda mənfi 5y olur 13y. Yenə deyirəm, bazı dəstələr onlar başa düşür məni, baxanda sürət düşünmək üçün. Yəni, fərqi yoxdur, x də qalır, y də qalır da, heç nə olmur axı. Deyirəm, onda bayağı kimi, mən fikirləşim ki, məsəl üçün, mən 2-ni neçəyə vursam 3x eləyər, sonra alt-alta çıxım. Məsəl üçün, bərabər hər iki tərəfini 1,5-ə vura bilərəm. Bu ağlımıza gələ bilər. Amma, bu onluq kəsirə vurmaq çox üçün çətin gəlir, bax, bunu belə də eləyə bilərsiniz. Bir başı deyərsiniz ki, bir dəqiqə deyəm, mən x-ləri yoxa çıxarmaq istəyirəm, y-ləri istəyirəm qalsın, düzdür. X-ləri yoxa çıxsın istəyirəmsə, bax, mən 2 ilə 3, 4 bunlar əmsallar, 2 ilə 3-ün əkobu neçədə 6-dır. Yəni ki, mən bunları 6-ya götürə bilərəm. Yəni, bu da 6 olsun, bu da 6 olsun. Bundan istifadə edə bilərəm. Yəni, bu da 6x olsun, bu da 6x olsun, o 6-6-a çıxın. Bilirsən, əla. Və ya 6-6-a toplayın, fərqi yoxdur. Mən əgər bunu 6 eləmək istəyirəmsə, bunun bu bərabərinin sonunda sağını neçəyə vurmalıyam? 3-ə vurmalıyam. 3-ə. Niyə? Çünki 2-ni 3-ə vuranda 6x olacaq bu. Onda burada 3x, 6x olsun istəyirəmsə, bunu neçəyə vuraram? 2-yə. Düzdür. 2-yə. Düzdür. Çünki 3x-i 2-yə vuranda 6x eləyər. Və salam. Demək, bu bərabərinin sonunu və sağını 3-ə vururam. Bax, bunun. Bu bərabərinin sonunu vurdum 3-ə. Sağını da vurdum 3-ə. Bax, köçürəm bura.
Sadece 3'e vuran kötü rakam burada. 3 vur 2x oldu 6x. Üste gel. 3'ü 8x'e vuran paylama kanalı. Burada vuran burada. Olur 24y beraberdi. 38'i 3'e vurdum oldu. 90 oldu 24. 114. Bu da dedim şimdi 2'ye vurmalı yanında. Solunda sağında 2'ye vuracağım. 3x'i 2'ye koy yazdım. Sol tarafını vurdum 2'ye. Vur 2'yi. Sağ tarafını vurdum 2'ye. Beraberin solundaki ifadeni 2'ye vurdum. Sağındaki şimdi. Paylama kanalı 2'ni 3x'e de vuracağım. 5'e de vuracağım. 2'ni 3x'e vuran da oldu 6x. Çıkılsın 2'ni 5'e de vuran da oldu 10x. Beraber altında 2'ye vuran da oldu 12. Düzdü mü? Sistem tenliği düştü bu formaya. Yani beraberlikleri ayrı ayrı. Yüreğimiz yerde de vurabilir ama olsun. Ama sonlu sağında yine de vurmalı yani. Sıfırdan farklı. Bunu artık sükun bilirdik. Ya aslında biz bunu bir meçhulü tenlikte de bilirdik ve en şey burada bir meçhulü yap. Bak buna tertip gelirken benim ihtiyarım var. Bu ikiye vurmada da buna tertip gelirken her iki tarafını ikiye vururum. İhtiyarım var. Değişmiyor ki beraberlik. Mənle sen çekimiz beraberdi. Mən ikiye vursalar, sen de ikiye vursalar değişir beyim. Yok. Mən çekim mesela çünkü 90'dı, sen de çekim 90'dı. Her ikimizi 3'e bölseler değişir beyim. Yok. Ve her ikimizi 5'e vursalar, sen de 90'da, ben 90. 90 vur 5, 4 üzerinde. 90 vur 5, 4 üzerinde. Değişmiyor ki beraberlik değişmiyor. Ona göre de her iki tarafı eğine de vurmaya ihtiyarımız var. Bunu artık nasıl sükun başa düştü. Yani bu formaya düştüğüm, bu formaya düşenden sonra da bakarım ki, aa bak 6x'ler eğnidir. Ben de 6 alta çıksam, 6 alta çıksam. Bu 6x'den zaman kurtarır. Mesela 6x çıkılsın 6x ne çevirir? 0. Gettiler şimdi daha güzel. X'den zaman kurtardı. Şimdi 24y'den de çıkmalıyam neyi? Unutmayın ha. 10y yok. Menfi 10y. Menfi 10y. 24'lükten çıkmalıyam. Menfi 10. Bunun sonunda bir çık var. Menfi 10y bu. Beraber olacak ne şey? 114 çık 12. Yani x'ten x'i çıktım. Y'den y'i çıktım. Adetten adet çıkmalıyam. 114'ten de 12 çıkanda cevap 102 gelir. Yazdım bura. 2'den çıkmayan bana ne olurdu? Birisi silinirdi, gelirdi obüsün üstüne bela. Üste gele çevrilirdi. Yani 24 ilik üste gele 10 ilik oldu 34 ilik. Ne yeniden? Bak burada artık şunun bazı havuz olmalı. Biz bazı derslerde bunları kesmişiz. Kim izlenmişse mutlaka izlesin. Öz müellimlerimize diyelim. Grupumuzda olan kimyattan sıkıntı menfi müsbet arası gibi münasebeti geçsin izlesin. 24 ilikten 10 ilik toplayan da oldu 34 ilik. Beraberdi 102'ye. Burada da ilik neye beraberdi? Buraya yazın. 102'nin 34'ü bölen 3'e. İlkim 3 taptım. 5 sağım. X tapma da eşleri. Yüreğimi isteyen. Bak ben size şöyle götürüm burada koyayım. Burada ilkin yerine 3 koyacağım. 24 vur 3. Yazıram. 6x. 6x. Üste gel. 24 vur 3. İlkim 3 tak. 72 yani. 24'ü vuran da 72. Beraber neyse 114'e. Koydum yerine. Buradan x'i tapacağım. 6x beraberdir. 114'ten 72'nin çıkanında olur. 42'yi. X de beraberdir. 42'nin 6'ya bölen de olur. 7. Yani Y'im 3'tü, X'im 7'ydi. Ümit ederim ki anasını mekanik yapsat elememişim. Vesselam. Sistem tenliğiyle herlik ayları hakkında ümumi məlumat verdim. En azından dəfələrlə bu videoya bakın, başa düşməyə çalışın. Ha, sistem tenliğiyle çok işlemek istedim ki, rahat öyrəşim. Onsuz da mövzumuza keçəndə 70 tane testimiz var. Bundan sonraki video odur. Adı neydi? Bayağı dedim. Sistem tənlik qurmaqla məsələ həlli mövzunu adı verildi. 70 dənə məsələ olmalıdır. O 70 dənə məsələnin hər birində biz sistem tənlik quracağıq, məsələ həlləməyəcək, qurduq. Belə sistem tənliyimiz olacaqdı bunun kimi. Sistem tənliyi qurandan sonra da o sistem tənliyi həll edəcək. Yəni burada öyrəndiyimiz həll üsullarını orada başlıq tətbiq eləmək. Hər tətbiq elədikcə ged-gedə onsuz da bu sistem tənliyi həll etmə qaydası beynimizə tam oturacaq, həm mövzu tam oturacaq. Həm sistem tənliyi ilə işləmək qaydasını öyrənəcəyik və bizim heç bir problem olmayacaq. Hətta onda azıcık qapsu məsələsi gələcək. Qapsu məsələsində bir də tətbiq edəcəyik biz bu öyrəndiyimiz sistem tənliyi. Yəni bu sistem tənliyi onsuz da bizim beynimizə rahat formada oturacaq. Daha bunun üçün ayrıca ev tapşırığı vermirəm. Çünki ümumi sistem tənliyi qaydasını öyrəndin, amma video bax yaxşı-yaxşı öyrənməyə çalış. Öyrəndin, öyrəndin sonra məsələyə keçirik növbəti dərs. Qısa bir videodur. 29 dəqiqə, təxminən yarım saatlıq bir videodur. İndi burada görürəm 28 dəqiqə 47 saniyədir. Hələm davam edir də mən danışıram. 30-da qutarar bu yəqin ki. Deməli, sən qaydanı öyrəndin. Öyrəndən sonra onsuz da çoxlu sayda məsələdə bu sistem tənliyiləri qurub və həll edəcəyik bir yerdə. Həll edəcəyik də ged-gedə daha mükəmməl şəkildə beynimizə oturuşacaq. Əvvəldən də kimin bazısında boşluq varsa, yüksək o bazasını doldursun belə. Kimin nə sualı da olsa, təbii ki, bizim dərsimizdə olanlar WhatsApp qrupumuzda yazıb. Mənə sual verə bilərlər. Dərsin axırında üzrlü sayın bir də əlaqə nömrəsini yazın. Çünki bunu YouTube-da ictimai olaraq da paylaşmaq fikrindəyəm. 077-325-70-77 nömrəsinə WhatsApp-da yazaraq dərslərimizin gedişatı haqqında məlumat ala bilərsiniz. Yəni dərslərimizə qoşula bilərsiniz. Tezliklə, bugün noyabrın 16-sı idi. Mən indi gecə çəkirəm bunu. Saat neçədir? Burada saat görsənmir.
Ha neyse de 17'sine keçib. 17 yani 3 gündən sonra. 20'si ərəfələrində, 20'si, 21'i, 22'si bu ərəfələrdə artıq yeni noyabr qrupumuz dərsə başlayacak. Siz de qeydiyyat üçün tələsin. Ne kadar zamanı hələ de var. Rahat şekilde tələsmədən bazamızı formalaşdıraraq düzgün, möhkəm, keyfiyyətli addımlarla imtihana qədər tam özümüzü formalaşdıraq və hər şey de bizim üçün asan olsun. Diqqətinizə görə çox sağ olun. Sağ olun.